Salam değerli izleyicilerimiz, her vaxtınız xeyirli olsun. Bugün sizlere güzel təmirli, səliqəli təmirli, yerdən kürsülü, 3 otağlı, çıxarışlı, kupçalı həyət evini sizlere təqdim edirəm. Həyət evi yerleşir Abşeron rayonu Masazır qəsəbəsində, sot yarım torpaq sahəsində inşa edilən 75 kvadrat metr sahəsi olan belə bir həyət evini sizlere təqdim edirəm. Yanı sahəsinə rahat şəkildə 2 və 3 avtomobil daxil ola bilir. Həyətin baxın bu hissəsində gələcəkdə besetka yığdıra bilərsiniz. Gül ağac əkmək üçün torpaq sahəsi döşənib, həyət tam etdaşla döşənib, kanalizasiyanın trapı qoyulub, sayğacları qoyulub, tam hazır vəziyyətdə, yaşayışa hazır vəziyyətdədir. Dəyərli izləyicilərimiz, hündür zirzəmisi var. Yer olaraq quru, rütubətsiz, hündür, təmiz havalı. Sakit bir ərazidə yerləşir. Deməli, Masazırda 6 nömrəli məktəbə yaxın məsafədə 569 nömrə marşrutun dayanacağından 300-350 metr məsafədə yerləşir. 2 evdən cəmi biri qalıb satışda. Deməli, evin çöl görünüşünü bir daha sizlərə təqdim edim. Diqqətlə baxın, təmiri də çox səliqəli, yaxşı təmiri var. Digər evlərə baxdıqda təmir həqiqətən də yaxşıdır. Yəni, nəzarət altında diqqətlə təmir olunub, laminatından tutmuş, aboyundan, qaplarından, yəni bilinir ki, bu evdə həqiqətən də təmirə nəzarət olunub. Giriş isə, baxın, belədir. Döşəmə, laminat və qapılar rəng çalarları bir-birini tamamlayır. Otaq bölgüsü koridor vasitəsilədir. Belə bir görüntüsü var. Evin damına çıxmaq mümkündür. İlk öncə mən sizə evin qonaq otağını təqdim edim ki, baxın, belə bir gözəl qonaq otağı var. Tavanda gizli işıqlar quraşdırılıb, kombi xətti çəkilib. Evdə istifadə olunan təmir materialları, rəng çalarları bir-birini tamamlayır. Çox gözəl evdir. Qiyməti dəyərli izləyicilərimiz 55 min manat. Baxın, belə bir mətbəx var. Mətbəx mebili yığılansa betonlanıb. Bu hissədə isə yerləşir evin geniş bir sanuzeli. Belə bir sanuzeli var. Kiçik yataq otağı. Və böyük yataq otağı. 55 min manata belə bir gözəl evə sahib ola bilərsiniz. Təbii ki, qiymətdə indirim olacaq. Evlə ev arasında gördüyünüz kimi məsafədə saxlanılıb. Çox gözəl evdir. Sot yarımdadır. 75 kvadrat metr sahəsi var. Sənədlər qaydasındadır. Çıxarış mülkiyyət kupçadır. Qiymətdə də razılaşmaq olacaq. İzlədiyiniz üçün təşəkkürlər.